Ekspertdən sərt açıqlama. Özünü yığışdırmayan adam cəzasını aldı. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Nəqliyyat eksperti Elməddin Muradlıdan Nikos ayağını törətdiyi qəza ilə bağlı sərt açıqlama. Blogger Nicat Şakirlinin avtomobildə çəkdiyi bütün videolarda təhlükəsizlik kəmərinin taxılmadığını görmüşük. Yol hərəkəti qaydalarına tüpürən dəfələrlə yol polisi tərəfindən xəbərdarlıq edilməsinə baxmayaraq, özünü yığışdırmayan adam cəzasını aldı. Qolu amputasiya olundu. Bir nəfərin ölümünə və bir nəfərin yaralanmasına səbəb oldu. Avtomobil yüksək sürətlə hərəkət edib, sağdan ötmə əməliyyatını yerinə yetirərkən yük avtomobili ilə toqquşub. İndi gördünüz mü, niyə sağdan ötmə qadağandır? Üstəlik işıqlandırılan yolda yük maşınını görməmək diqqətsizlikdəndir. Nicat sükanı qaçırmağa cəhd etməsəydi, əyləşləməni normal etsəydi, yüngül toqquşma baş verərdi. Yol polisinin hörmətinin nəticəsi budur. Belələrinə hörmət düşmür.